Hörmətli vətəndaşlıq işlərimizi davamlaşdırırıq. Bu gün cəsarət 2019-cu il 9-cu ayın 26-cı günü həftəyə pəşənbə. İndiki mövzumun da hörmətli vətəndaş. Amerika Qoşma Ştatlar Dövlət Məclisi 2019-cu ildə Tibet qanun layihəsi oturub qoyub. Tibetnin dini işlərə aralaşmışlar imborqa qalanıdır. Mazola xəbər 9-cu ayın 26-cı günü Amerika vazdan Xitay tel proqramı ilan qıldı. Xəbər. Mündəq başlar. Washington, Amerika Qoşma Ştatlar Dövlət Məclisi və Məmuri İdairə ilə Cüngü Komitiyyətinin rəisi, Dövlət Məclisi Avan Palata, Demokratla Partisinin Nopuzluq Dövlət Məclisi əzası McGovern, ortaq rəis, Dövlət Məclisi Kimeş Palatası Senator Marco Rubio, yəni başqa Dövlət Məclisinin 2 nəfər əzası həftənin 2-ci günü, yəni 2019-cu illik Tibet siyasi və Tibetin qollaş qanun layihəsi oturub qoyub. Oturub qoyulğan bu qanun layihəsinin məqsidi 2022-ci illik Tibet siyasi qanun layihəsini yenilaş və küçəltişdən ibarət. Dövlət Məclisi Məmuri İdairə ilə Cüngü Komiteti bayanatı da mündəq görsətdi. Cüngü hükümeti Tibetin daisi bilən diyaloglu işini rədd qıldı və Tibetki dair ilə Tibet Budda dini daisi əvət oldu. Cümlədən kəlgüsü 15-ci Dalai Lama'nı Cüngü dairləri əvət oldu deyə təqdis saldı. Bu arqalı xalqara dini itiqad ərkilliki və Tibet Budda dini ən-ənisi örp adətləri aşqara xilaflıq qıldı. Avan Palata əzası McGovern bayanatını mında görsətdi. 2019-cu illik Tibet siyasi və Tibetli qollaş qanun layihəsi Amerikana Tibetlərin kişilik hüququnu qolqa gəltürüş, dini itiqad ərkilliyi və həqiqi mənidi üzünü üzü baş quruşunu qolqa gəltürüşünü qollaşını küçəytüdü. Cüngü əməldarları tunub yetişkirək ki, Tibetnin dini daisini tallaşqa. Arlışış Amerikanın qatdı qarşı törüşünü kəltürüb çıxırdı. Bu qanun layihənin məzmunları tüvəndikilən öz çıqalıdır. Dalai Lama'nın varis bəlgiləş tərtiblərəgə arlaşqan Cüngü əməldarlarıqa. Amerikanın Magnitski qanun layihəsi bu içə müamilə qılınıdır. Qanun layihədə Amerikanın siyasət bəlgələr Tibet dini daisi varis bəlgələşlə dini işləqə təalluq iş ikənliyini çək bəlgələş. Bu işqə Tibet lama dini işini dəqən puralanın məsul bu işini bəlgələşi tələb qılın. Onundan başqa Amerika Qoşma Ştatları Dövlət Məhkəməsi Tibet məsələsini maslaşdırış əməldarının xizmətini küçəytib, Tibetnin dairləri bilən Cüngü hükümetinin diyaloglu işini ilgiri sürüş tələb qılındı. Bu baş qanun layihədə Amerika Qoşma Ştatları Li Xasadı konsulxanı quruşdan avval Amerika, Cüngünün Amerikada yeni konsulxanı qurışıq ruxsat qılmaslığı kərəkləb görüstüldü bu qanun layihədə. Senator Marco Rubio bayanat adamında görsətdi. Amerikanın Tibet siyasi yenilənişi kərək. Amerika Cüngünün Tibetdə bastırış siyasi davamlı diqqət qıladığanlığını Cüngü hükümetiga davamlı bildirib turışı lazım.